Salam izleyicilerimiz, hoş gördük her birinizi yeni bir mənzildə hamızı salamlayırıq. Bugün Yasamal rayonu, yeni Yasamal qəsəbəsinin tam girişində metro inşaatçılara çox yaxın bir məsafədə yeni tikili binanın 6-cı mərtəbəsində 3 otaqlı təmirli, kupçalı bir mənzili sizlere təqdim edəcək. Mənzilimiz əşyalarla birlikdə satışa təklif olunur. 16 mərtəbəli yeni tikili binanın 6-cı mərtəbəsində 96 kvadrat ümumi sahəyə malik bir mənzildir. Mənzilimizdə qaz su işıq təminatı fasiləsizdir. Ev sahibi yeni bir mənzil alıb, həmin mənzili təmir etmək üçün daha böyük bir kvadrat mənzil alıb, o mənzili təmir etmək üçün mənzili satır. Mənzilimiz mebellər ilə birlikdə satılır, elektronikalar, yəni televizorlardır, soyuducu və qabyuan, paltaryuan. Yəni bunlar götürülür, qalan gördüyümüz mebel dəstləri mənzildə qalır. Mənzilimizin qonaq otağıdır əzizləyicilərimiz. Burada mənzilimizin giriş qapısı yerləşir. Giriş qapısına mənzilə daxil oluruq. Döşəmə parketdir. Mənzilin yüngül kosmetik təmir ehtiyacı var. Məsələn, belə deyək, bəzi yerlərdə abır qopmaları falan var. Mənzil 2 otaqdan 3 otağa düzəlib. Onu qeyd edim sizə. Amma bütün otaqlarının pəncərəsi var. Bütün otaqlarının pəncərəsi var. Radno 3 otaqdan seçilmir. Giriş qapından girdiyi mənzilə sağda belə bir qardırov hissəmiz var. Burada mənzilin sanitar qovşağı yerləşir. Yəni bu şəkildədir sanitar qovşağımız. Burada mənzilimizin geniş işıqlı bir mətbəxi yerləşir və mətbəximizdən eyvanımıza çıxışımız var. Bu şəkildədir sizlərə təqdim edim. Gördüyümüz kimi eyvanımıza da çıxışımız var. Mənzil biraz dağınıqdır. Mənzildə yaşayış olmadığı üçün biraz dağınıqdır. O səbəbdən dolayı biraz üzürlü hesab edin. Burada mənzilin uşaq yataq otağı yerləşir. Uşaq yataq otağımızın da pəncərəsi var və eyvana çıxışı mövcuddur. Burada isə mənzilimizin valideyn yataq otağı yerləşir. Əzizləyicilərimiz, gördüyümüz bu əşyalar da mənzildə qalacaq. Orada qardrob mebelimiz var, burada qardrob mebelimiz var. Burada televizorumuz götürüləcək. Qalan əşyalar mənzildə qalacaqdır. Bu şəkildə uşaq yataq otağımız var. Bütün otaqlarımız birinci işıqla işıqlandırılır. Burada da qardroblar var. Bunlar da mənzildə qalacaqdır. Mənzil haqqında ümumi məlumatı sizlərə qeyd edim əzizləyicilərimiz. Mənzilimiz Yasamal rayonu, Yeni Yasamal qəsəbəsinin girişində. Metro inşaatçılara çox yaxın bir məsafədə 16 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. 96 kvadrat ümumi sahəyə malikdir. 2 otaqdan 3 otağa düzəlib və bütün otaqlarının pəncərəsi var. Mənzilimizin qiyməti 140 min manat başlanğıc qiymətdir. Real alıcıya danışıqlar əsasında endirim gözlənilir. Ev sahibi tərəfindən razılaşma yoluyla endirim oluna bilər. Daha dolğun və ətraflı məlumat üçün qeyd elədiyimiz əlaqə nömrəsilə əlaqə saxlayıb mənzili həm əyani şəkildə baxa bilər, həmçinin ətraflı və dolğun məlumat əldə edə bilərsiniz. Buyurun, sağ olun, növbəti çəkilişdə və mənzildə görüşənədək.